Ukrayna müharibəsi ilə bağlı bir çox maraq doğuran proseslər baş verir. Ötən günlərdə Almaniyadan yardımların azaldılacağı ilə bağlı açıqlamalar gəldi. Başqa Avropa ölkələrində də narahatlıqlar var. Çünki qarşıdan qış gəlir. Ortada Amerika Birləşmiş Ştatlarının qazdığı quyuya düşən Avropa var. Hazırda müharibənin uzanmasını istəyən də Amerika Birləşmiş Ştatlarıdır. Washington qurulan oyun çökməsin deyə Avropanın dəstəyi zəiflətdiyi Kiyevə yardımı artırdı. Son 650 milyon dollarlıq yardım və Blinkenin Ukrayna səfərinin səbəbi budur. Bu sözləri Ahar Aza Ukraynanın Xarkovdakı son irəliləyişləri ilə bağlı danışan Türkiyənin istifada olan kəşfiyyat polkovniki Coşkun Başbuğ deyib. Polkovnik məğlub olacağı təqdirdə müharibənin Rusiya üçün silsilə şəkildə çox ağır nəticələr doğuracağını vurğulayıb. Amerika Birləşmiş Ştatlarının indiki hədəfi Qara dənizdə nüfuzunu artırmaq və təsir dairəsini genişləndirməkdir. Ona görə Washington təcili surətdə Kırımın Rusiyanın işğalından qurtarılmasını istəyir. Kırımın da işğaldan qurtarılması üçün ilk növbədə Xarkovun və xüsusilə Xersonun tamamilə işğaldan azad edilməsi vacibdir. Ukraynanın sözü gedən bölgələrdə hücumlarını aktivləşdirməsi Washingtonun verdiyi hərbi tövsiyələrin nəticəsidir. Ukrayna hazırda irəliləyir. Rusiya da buna müqavimət göstərir. Amma tərəflərdən heç biri döyüş meydanında hələ ki tam üstünlüyə nail ola bilməyib. Fikrimcə proseslər Amerika Birləşmiş Ştatlarının istədiyi kimi gedir. Amerika Birləşmiş Ştatları bir tərəfdən Ukrayna vasitəsilə Rusiyanı sıxışdırır, digər tərəfdən silah satır və Qara dəniz bölgəsindəki məqsədinə addım-addım yaxınlaşır. Kiyevin məqsədi Rusiyanı Kırımdan tamamilə vurub çıxarmaqdır. Əgər Rusiya Kırımı itirsə, bunun Moskva üçün çox ağır nəticələri olacaq. Çünki itkilər yalnız Kırımla məhdudlaşmayacaq. Bunun iqtisadi, sosial və siyasi tərəfləri də var. Ancaq nəticə haqqında indidən qəti fikir söyləmək hələ tezdir. Statın sonu.